Görürük ki, orada mesela ana öz oğlanından 16-17 yaşından sonra öz nəzarətini tam olarak götürür. Azərbaycanda durum tam fərqlidir. Bizdə hətta bile görürsünüz, ana öz oğlanı irəliyən yaşlarında belə tam nəzarət altında saxlayır öz oğlanını. Ümumiyyətlə, bizim sualımız bundan ibarətdir ki, valideyn, ya Azərbaycanda olsun, ya qərbdə olsun, valideyn öz övladının üzərində tam nəzarəti hansı yaşlarında və necə götürməli? Ümumiyyətlə, uşaqlarda doğru bu maraqlı bir sual verir və müqayisə və müzakirə mövzusudur əslində. Çünki Avropa ilə müqayisə etsək, təbii ki, orada sistem fərqlidir, tərbiyə üsulu fərqlidir, yanaşma fərqlidir, mühit fərqlidir. Və bugün bizim hətta nəinki valideynlər 18 yaşdan sonra ailə həyatlarına da müdaxilə, onların bütün ailə münasibətlərində, onların və hətta maddi sıxıntılar, mənəvi hər bir şeydə çox dəstək olmasıdır, dəstək adı ilə artıq müdaxilələr və təzyiqə çevrilməyə başlayır. Hətta inanın, seansı da gələndə, məsələn, gətirəndə gəlir, 24-25 yaşında cavan oğlandır, mən bu uşağı gətirmişəm, uşağın bu problemi var. Mən də uşağı axtarıram ki, hanı uşaq, bir də xəbər tuturam ki, artıq uşağın 25 yaşı var imiş. Yəni, valideynlərimiz bizdə bu problemləri üzləşirik. Əslində, müsbət və mənfi tərəfləri var və doğrusu nədir bu sual ortaya çıxmağa başlayır. Uşaqlarda bunu doğru formalaşdırmaq üçün nələr edə bilərik? Valideynlər ilk öncə bəzi sərbəstliklə azadlıq anlayışını unudurlar. Yəni, bu nədən ibarətdir? Valideynlər bəzən qayğını da təzyiqə çevirməyə başlayırlar. Yəni, düşünürlər ki, uşaqlarla münasibətdə mən hər bir şeyim, bizim mükəmməliyyətçi bir ailədir, ailəyi, bizim ümumiyyətlə cəmiyyətimiz və Azərbaycan Sovetlər Birliyi avtoritar rejimdən çıxdığı üçün bizim düşüncəmizdə həmişə mükəmməl, bizim uşağımız ən yaxşı oxumalıdır, ən yaxşı geyimi geyinməlidir, ən yaxşı münasibət görməlidir, hər bir şeydə ən yaxşı uşaq olmağı bacarmalıdır və biz hər şeydə ən mükəmməlin gözləyirik övladımızdan və bunun üçün zaman keçdikcə uşağımıza hər bir şeyi özümüz etməyə başlayırıq. Məsəl üçün, mən ona desəm, ayaqqabısını geyinim, gec geyinəcək, ayaqqabısını yaxşı bağlamayacaq, demək ki, ayaqqabısını daha qəşəng bağlamaq üçün mən ona kömək eləməliyəm. Tez özüm bağlayayım, narahat. Yemək yeyir, yemək isə üstün bulayacaq, ay, mən özüm yedizdirim, daha tez yesin və çox yesin. Yəni, hər bir şey, hamam, tualet vərdişlərindən tutmuş, hər bir şeydə valideynlərimiz hər şeyi özü mənimsəyir və bütün məsuliyyəti öz üzərinə götürürlər. Artıq 10-11 yaşında biz gözləyirik ki, bizim oğlumuzu quzu kimi böyütmüşdü, indi olsun bir aslan, hər bir şeyin öhdəsindən gəlsin, şikayətlənirik ki, ay, hər bir şeyin məndən məsləhətləşir və ya mən deyirəm, bunu elə heç bir öz yerin yığışdıra bilmir, əynin geyinə bilmir, amma bu vaxta qədər öyrətmişikmi biz bunu? Xeyr, eləməmişik. Və valideynlərimiz davamlı şəkildə bu sevgini sanki itirməkdən qorxurlar. Doğrusu ən gözəli nədir? Uşağımız da kiçik yaşına, əslində 3 yaşından beri sərbəstliyi verməlidir. Ən az bax, sadə bir misal çəkim, mən öz oğluma belə, biz marketə gedəndə 3 yaş, 5 aylıq oğluma mən tapşırıq verirəm ki, ged orada filan şeyin gətirmişsə, çörəyi gətir və hansısa. Mən onu məsul edirəm. Əvvəllər onu arxasıca baxırdım ki, o haracan gedir. İndi artıq tam sərbəst tanıyır, bələddir. Mən onu məsul edirəm. Gətirəndə tərifləməyincə gözəl istəyir, məsələn, çörəyi seçmişsən, yumşaq çörəyi də aferin sənə. Bu tip qiymətləndirmələr. Yəni ilk anda uşağa kiçik yaşlarından məsul hissi verməyə bacarmalıyıq. Uşaqlarda yəni bu sistem çox önəmlidir ki, yəni doğru zamanda, doğru şəkildə kiçik-kiçik məsuliyyətlər vermək, sonra otağını yığışdırmaq, sonra öz əşyalarını toplamaq, hətta ana məktəb sumkasını belə, çantasını belə valideyn özü toparlayır. Və zaman-zaman artıq 30 yaşında bir oğlan da ehtiyac duyur ki, anası ilə hər bir şeyi xırda detalları belə məsləhətləşsin. Çünki uşaq vaxtından bu formalaşır və bu da ailə konfliktlərinə gətirib çıxardır, gəlin qaynana münasibətlərinə problemlər yaradır və ya qadın özü hər bir şeyi çalışır anası ilə hesabatlaşsın. Evdə olan bütün problemləri anası ilə məsləhətləşir. Təbii ki, ana da emosionaldır, müdaxilələr edir və ailə daxili konfliktlər yaşanır. Həm bu gün ən gözəli odur ki, biz övladlarımızı sərbəst düşünmə qərarı, məsuliyyət hissini verməyi bacarmalıyıq. Bu məsuliyyət hissini verərik isə bu tendensiya azalmağa başlayacaq. Bu gün çünki artıq Avropanın mübarizə aparır, insanlar tamam bir-birinə soyuyub, artıq insanlar öz başına qərarlar verməyə başlayır. Artıq tamam şəkildə istər cinsi xəstəliklərdə, istər digər münasibətlərdə, istər cinayətlərdə, yəni insanlar o qədər soyuqlaşıb, yadlaşıb ki, artıq insanlar bir-birinə
itirməkdən və xətər yetirməkdən qorxmur. Əslində bizdə bu gözəldir ki, bizdə bağlılıq, bağlılar, qohumluq əlaqələri çox güclüdür. Sadəcə bunu bəzən normasını aşır, yəni normasını aşmağı bacaran valideyn harda dayanmağı bilməlidir. Çünki bu məsuliyyət hissi verilməyəndə o sabah işində də qərar qıla bilmir, özünü tapa bilmir, davamlı özünə güvənsiz olur, ehtiyac duyur ki, kiminsə qanadları altında olsun, kimsə ona yardımcı olsun. Bugün anadırsa, sabah pis bir qrupa da yönlənə bilər, çünki yeni etmə vaxtı artıq ailədən uzaqlaşır, daha mənfi istiqamətdə vərdişlər formalaşır. Bugün inanın, istər narkomani, istər digər bir problemlər də heç də kəsiblərin həyatında olmur. Sadəcə də yuxarı kontingent imkanı olan, maddi imkanı yüksək olan ailələrdə olur. Yəni, uşaq daha az diqqət görür və uşaq bunu nə iləsə kompensasiya. Əslində, biz uşağın sərbəsti yox, bununla hər şey ona alırıq və uşaq zamanla özünü təsdiq etməyə çalışır nədəsə və tez təsir altına düşürlər. Uşağımız nə qədər güclü bir şəxsiyyət kimi formalaşdırsa, o ətrafında olan bütün pis hadisələri öz mübarizə. Biz oğlan uşağını həyətə buraxmırıq. Ay, uşağın söyüş öyrənə. Oğlan uşağı söyüş eşitməlidir və bununla necə danışmağı istəyir. Kişilər jargonla danışır, amma qadınlar arasında bunu istifadə etmir. Yəni, bunu öyrənməyi bacarmalıdır. Biz bütün pis şeylərdən uşağı qoruyanməri, bu bəzən təzyiqə çevrilir. İnanın, uşaqlarımızda irəlidir. O qədər bu problemlərlə valideynimizə uşağım çox özünə qapalıdır, ünsiyyət quramır, utancaqdır. Bizim hamımızın auditoriya fobiyası var. Toyda hamı çıxış edəndə hamı qızarır, çox bir söz deyə bilmir. Niyə? İnsanlar, biz o qədər davamlı bir təzyiq altında insanlar artıq öz səsin, fikrin ifadə eləmək çətinliyi yaşayır cəmiyyət arasında və bunun üçün də valideynlər bunu kiçik yaşlarından uşaqda formalaşdırmağı bacarmalıdır. Bunlar əgər nəzər alınarsa valideynlər bu təzyiqlə nəzarəti, yəni səhv salmasınlar. Təzyiq tamam fərqli bir şeydir. Təzyiq tamam insanı bütün bağlarından özəlin əlində saxlamaqdır. Ona artıq psixi, fiziki zorakılıq göstərməkdir. Təzyiq budur. Nəzarət isə onu buraxır harasa getməyə, amma onu nəzarət edir, kimlərlə görüşdüyünü bilir və ya izləyir, hara getdiyin öyrənir. Təzyiq isə artıq tamamilə qoymur, getmir, həyətə düşməsin, oynamasın, evdə otursun, tərbiyəsi pozulmasın. Nəzarət isə özü də həyətə düşür. Baxır, görün kimlərlə dostluq edir, necə edir. Nəzarət və təzyiq tamam ayrıdır və bunun arasında incə bir xətt var, nöqtə var. Onu valideynlər tutarlarsa, biz heç kim demirik, uşaq təbii ki, tərbiyə olunmalıdır. Uşaq tamamilə hər şeyi ağvərə gedir, heç nəyi bilmir, bilmir, öyrədilməlidir. Amma bu, təbii ki, təzyiq şəklində yox, nəzarət şəklində olmalıdır.